16 ilin 34 yaşında sonsuzluğa son koyduk. Anti-Müller 0,07, FSH 17, LH 12, 2 folikul engel olmadı. Qızımız 2-3 ilə yaxın gəlib və testimiz göstərdi. Həmləliyimiz çox çətin keçir. Hal-hazırda 31-32 həftəyə çatmışıq və çox sevinirik, çox xoşbəxtıq. Sizlə bir yerdə istəyərdim sevinim. Dünyanın ən gözəl melodiyası pozitivdir. Balacamız sap-sağlamdır, hər şey yaxşıdır. Əli, ayağı, balacamız oynayır və sizi salamlayır. Hər şeyimiz yaxşıdır. Artıq 30-31 həftəyə çatmışıq. Az qalıb finalımıza. Sizi təbrik edirəm. Çox sağ olun Elmir xanım. Göydə Allah yerdə siz deyib gəlmişdim. Nə yaxşı ki gəldim. Donor süni maylama olmuşdum. Alınmamışdı. Sizi tanıdım, sizin yanınıza gəldim. Siz məni sevindirdiniz. Olmayanlara hamıya nəsib eləsin. Amin. Hamı səbirli olsunlar. Nə yaxşı ki varsınız. Sizi çox istəyirəm. Çox sağ olun. İnşallah axıra qədər Allahın köməkliyi ilə sizin köməyini çatdırarıq. Bəli. Qucağımıza Hətta donor götürərik. yumurta folikulu istifadə olunmuşdu süni maylanmada. Bəli. Nəticə neqativdir, amma təbii yolla öz Bəli. folikuluna siz hal-hazırda 30-31 həftəyə çatdınız. Çox Bəli. sevinirik.